Salam dəyərli müəllimlərimiz. Bu gün növbəti sertifikasiya və eyni zamanda miq imtahanlarına hazırlaşanlar üçün 10 sualdan ibarət quizrum sınağına nəzər salırıq. Və bu sınaqda həm suallarla yanaşı sizə əlavə qeydlər də deyəcəm. Yaxşı olarardı ki, bunları qeyd edəsiz. Və əgər videomuzu bəyənəsəz, şərh yazmağı, like etməyi, kanala abunə olmağı, bizə dəstək olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün hər bir şeydən daha əhəmiyyətlidir. Elə isə başlayaq sınağa. Sual 1. Müəllim şagirdlərin fikirlərini və hisslərini nəzərə alır. Qərar verərkən öz şəxsi mülahizələrinə əsaslanır. Verdiyi qərarları isə əsaslandırmır. Uyğun bəndi seçin. Baxın əziz müəllimlər, burada göründüyü kimi müəllim tədris prosesinin mərkəzində özünü görür. Hər şey özünün istədiyi kimi baş verir. Müəllim nə dedisə ancaq odur. Uşağın, şagirdin fikrini ümiyyətlə nəzərə almır. Bir növ şagirdi tədrisin obyekti kimi görür. Özünü subyekt kimi görür, işi icra edən kimi. Amma şagird də obyekt kimi görür, yəni üzərində iş icra olunan kimi. Amma müasir dövrdə Kurikulumda da qeyd edildiyi kimi, təhsil proqramında da qeyd edildiyi kimi bizə əsas məsələ nədir? Müəllim uşağı da subyekt kimi görsün. Təhə, müəllimin özünü subyekt kimi görüb, şagirdi obyekt kimi görməyi keçmiş zamanlarda qaldı. O, əvvəlki vaxslarda elə idi. Müasir dövrdə müəllim də subyektdir, şagird də subyektdir və bunların əsas məsələ qarşılıqlı əməkdaşlığıdır. Və bu situasida biz nə görürük? Müəllim ancaq dediyim kimi mərkəzi özünü görür. Bəs bunlar özü, bu xüsusiyyətlər özü Hansı üslubdə özünü göstərir? Əlbəttə ki, demokratik üslubda yox, avtoritar üslubdə özünü göstərir. Demokratik nədir? Demokratik tamamilə bunların əksidir. Müəllim qərar verərkən şagirdlərin istəyini nəzərə alır, öz qərarlarını əsaslandırır. Bəzən görürük də müəllimlər sinifdə bir qərar verir, uşaq səbəbin soruşur. Müəllim deyir ki, mən özüm istədim, belə qərar verdim. Heç əsaslandırmır. Yəni bu düzgün deyil və bu avtoritar üsluba uyğundur. Amma bəzi müəllimlərimiz də var ki, müəllim qərar verəndə hətta nəyin ki qərarı əsaslandırmaq, uşaqların da fikrini nəzərə alır. Hətta xatırlayırsınız, sinif qaydalarının tərtib olunmasında belə bir cümlə var idi. Müəllim yaxşı olardı ki, qaydalar müəyyənləşdirdiyi zaman şagirdlərin də fikirlərini, istəklərini nəzərə alsın. Çünki belə olanda şagirdlər axı öz qoyduğu qaydalara daha çox əməl etmək istəyir. Mütləq müəllim şagidlərin fikrini nəzərə almalıdır, şagird yönümlü olmalıdır. Ona görə də bu cür üslub məhz avtoritar üslubun xüsiyyətləridir. Növbəti suala keçəyik. Sual 2. Müasir müəllimə verilən tələblərdən hesab olunan bu bacarıq şagirdin daxili aləmini öyrənməyə, onu başa düşməyə, onun daxili əhval-ruhiyyəsini düzgün müəyyənləşdirməyə, fərdin psixoloji xüsiyyətlərini anlamağa kömək edir. Əziz müəllimlər, burada baxın, beş variantda müşahidətçiliyi, diqqətliliyi, inam, ədalətlik və səbirlilik. Müxtəlif variantlar var. Amma bizə burda nə tələb olunur? Müəllim nə zaman şagirdin daxili aləminə öyrənir, onu daha yaxşı başa düşür, onun əhval-ruh halını düzgün müəyyənləşdirir? Bu nə zaman baş verir? Müəllim yaxşı müşahidə etdiyi zaman. Deməli, müəllimdə müşahidətçilik bacarığı olmalıdır ki, yuxarıda qeyd etdiklər bizi o həyata keçirə bilsin. müşahidəçilik, hətta müəllimin fasilitator bacarıqlarından biri də müşahidəçilik, dinləmə bacarığı, müşahidə etmək bacarığı, vaxtında əks əlaqə qurmaq bacarığı, planlaşdırma və hazırlıq. Bunlar bir fasilitator müəllim, fasilitator müəllim nə deməkdir? Yönləndirən, istiqamət verən, şagirdlərin özünün öyrənməsinə şərait yaradan müəllim və bu gün müəllimdən bu bacarıq tələb olunur. Ona görə də burda da olduqca cavabımız elə müşahidəçilikdir. Və onu da qeyd etdim ki, bir müəllim əgər yaxşı fasilitator olmaq istəyirsə, öz şagirdlərinin daxili dünyasını müşahidə etməlidir. Onların xarakterik xüsusiyyətlərini öyrənməlidir, çünki hər uşaq bir ailədən gəlir. Və uşağın nə qədər ki fərqli xüsiyyətlərinə müəllim bələd olsa, onun maraqları, məqsədləri ilə yaxından tanış olsa, bir o qədər yaxşı fasilitator müəllim ola bilər və tədris prosesində də bu fərqlilikləri nəzərə alır. Sual 3 Sinifin idarə edilməsində strategiyalardan effektiv şəkildə istifadə nə ilə nəticələnir? Əziz müəllimlərimiz, biz bilirik ki, sinifi düzgün şəkildə idarə etmək çox öləmlidir. Çox öləmlidir. Niyə çox öləmlidir? Ola bilər ki, müəllim, tutaqım, çox yaxşı bir strategiyaları var. Məsələn, təhsil üçün lazım olan planı, hər bir şey qaydasında nəzəri cəhətdən elmi biliklərini təcrübəsi yerində, lakin sinif idarə olunmursa normal şəkildə, yəni o sinifdə prosedur, qayda gözləntisi yoxdursa, orada o sinifdə biz sağlam mühit görə bilmərik. Çünki orada ancaq xaos olacaq, orada ancaq səs-küyl, çığır, bağıır. Belə sinifdə nə öyrənmək olar? Heç bir şey öyrənmək olmaz. İndi baxaq. Əgər müəllim effektiv şəkildə sinifi idarə edə bilsə, nə baş verər? Xaos normaya çevrilir. Xeyr, əksinə sinif strategiyaları, idarə olunma strategiyaları olmasa normaya çevrilər, olsa yox. Öyrənmə dəstəklənir. Əlbəttə ki, öyrənmə dəstəklənir. E, yəni hər şey bir-birini tamamlamalıdır. Həm müəllim yaxşı fasilitator olmalıdır, həm sinifi idarə etmə qabiliyyəti gözəl olmalıdır ki, bizim tədris prosesimiz effektiv olsun. Yoxsa mümkün deyil. Orda yaxşı öyrənmə prosesi baş tuta bilməz. Yəni sinifin idarə olunmasının Yaxşı olması şagirdlərin akademik nailiyyətlərinə də təsir edir. Şagirdlərin nailiyyətləri də yüksəlir. Davranışlar minimuma enir. Xeyr, belə bir şey baş vermir. Dərsə vaxt itkisi yaranır. Əksinə, dərsə vaxt itkisi olmur. Sinif yaxşı idarə olunanda, nə, məsələn, təsəvvür edin, bir var ki, müəllimə sinifə girir, 45 dəqiqə ərzində ona deyir sakitdir. Buna deyir sakitdir. Ona deyir yerində otur. Ona deyir falan kəs ilə danışma. Edə dərsin elə 20 dəqiqəsi belə mənasız şeylərə getdi, düzdürmü? Amma yaxşı idarə olunan sinifdə vaxt itkisi də olmur. Keçdik sual 4-ə. Şaqir mükəmməl mükəmməlliyə çalışırsa, yəni mükəmməlliyyətçi olmağa çalışırsa, bu şaqirdə hansı düşüncə tərzinin olduğunu göstərir? Əziz müəllimlər, gəlin düşünək, kimlər mükəmməlliyyətçi olmaq istəyir? Səf etməydən qorxanlar. Bəs yaxşı, kimlər səf etməydən qorxur? O adamlar ki Onlar düşünürlər, "A, mən səf etsəm, birdən mənə deyərlər ki, bu heç nə bilmir, bu savatsızdır. Bunun düşüncə tərzi yoxdur, qınaqdan qorxanlar." Və bütün bunlar nəyə gətirib çıxarır? Səf etməməyə. Bəs yaxşı, sizə bir sual verim. İnsan səf etməyi öyrənə bilər, bilməz. Səfrlər nədir? Səfrlər inkişafa aparan yoldur. Səfrlər bizi uğura aparan yoldur. Səfrlərə təslim olmamaq lazımdır. Baxın, əziz müəllimlər, və Kulikrum-da da Carol Dweckin daha dərslü düşüncə tərzi nəzəriyəsində də nə deyir? Müəllim şagirdlərində səhflərə necə e, düzgün yanaşmağı öyrətməlidir ki, səhflərdən öyrənmə imkanı kimi baxsınlar. Yəni əgər bir uşaq səhv etməkdən qorxursa, həmişə hər şeyi mükəmməl eləməyə çalışırsa, bu necə düşüncə tərzinə malikdir? Bu uşaq necə düşüncə tərzinə malikdir? Əlbəttə ki, qapalı düşüncə tərzinə malikdir. Varmı belə bir variant? Aha, var. B variantı inşafa qapalıdır. Yəni xahiş edirəm müəllimlər burda mükəmməlliyətçi sözü sizi çaşdırmasın. Bu əksinə yaxşı bir şey deyil. Heç birimiz mükəmməl deyilik, ola da bilmərik. Yəni bunun üçün çox uzun bir yoldan keçməliyik, amma hələ də öyrənmədiyimiz şeylər qalacaq. Lakin bu öyrənmədiyimiz və ya səhv etdiyimiz şeylər bizə heç vaxt ruhdan salmamalıdır. Elə deyərdim ki, bu təkçə şagirdlərə yox, hər bir insana aiddir. Keçən sual 5. Dəssəmanı Səidə Azərbaycan dili müəllimi Nübar müəllimənin jest və mimikalarından bu gün əhvalının o qədər də yaxşı olmadığını anladı. Şagirddə hansı intellekt tipinə Səidə hansı intellekt tipinə uyğun şagirddir? Açar sözümüz hansı bizim? Jest və mimikalarından anlayır, anlayır. Əziz müəllimlər, Hansı intellekt tipinə malik olan şəxslərdir ki, o qabağındakı adama baxır, deyir, hə, bunun nəsə bu gün əhvalı yoxdur. Jestinə baxır, mimikasına baxır, əlqol hərəkətinə baxır, özünə aparmağına baxır və bu nəticəyə gəlir. Fət daxili xeyir. Fət daxilində insanlarla çox ünsiyyət qurur ki, insanları da başa düşsün. Çox az halda baş verir bu. Fət daxilində belə bir ruxiyyət yoxdur. Məntiqi riyazi intellekt uyğun bənd deyil. Bədən kinestetikin heç əlaqəsi yoxdur yenə. Çünki burada insanı başa düşmək, onunla empatiya qurmaq məsələsi ön plandadır. Məkan vizualda da yoxdur. Doğru cavab şəxslər arası intellekt tipinə malik insanlardır. Bir də qeyd kimi sizə deyim ki, şəxslər arası intellekt tipinə malik olan insanlar daha çox ekstravert şəxsiyyətlərdən olur. Yəni ekstravert şəxsiyyət tipinə malik olurlar və şəxslər arası intellekt tipinə malik olurlar. Bunlar bir-birilə qarşılıqlı əlaqədədir. Axı ekstravertlər də insanlarla ünsiyyəti çox sevir, hətta insanların qərarları, fikirləri ona təsir edir. Sosial yığıncaqlarda iştirak etməyi çox sevirlər. Ona görə də şəxslər arası ilə ekstravertlər, yəni bir-birini tamamlayır. Sadəcə bir intellekt tipidir, biri də şəxsiyyət tipidir. Keçdik sual 6-ya. Mükəmməlsən? Səndən ancaq bu performansı gözləyirdim. Rəy haqqında deyənlərdən biri doğrudur. Keçmişə yönəlik rəydir, müəllim nə? Keçmişə yönəlik burada bir şey yoxdur. Keçmişə yönəlik olsaydı belə olardı. Məsələn, deyirəm ki, Səidə bu məsələni düzgün yolla həll edəmamısan. Gərək sən məsələnin yoluna, həll yoluna diqqət edərdin. Gərək düsturlardan düzgün istifadə edərdin. Yaxşı, edim edərdim. O artıq olubsa, keçmişdə qalır. Elə cümlədən bilinir ki, keçmişdə baş vermiş bir şeyi bəsdir. Ay müəllimə, bəs mənə bir yön ver, istiqamət ver. Bir bu səhfimi düzəldim də yo. Müəllimə deyir, görək bundan istifadə edərdin. Bax belə olsaydı keçmişə yönəllik olardı. Yəni burada keçmişə yönəllik bir şey yoxdur. Gələcəyə yönəlik rəydir. Qətiyan gələcəyə yönəllik rəy bu cür olmalı idi. Məsələn, Şəhidə bu məsələnin həllində hesablamaları düzgün aparmısan. Lakin Məsələnin şərtinə diqqət diqqət etsəydin, məsələnin şərtinə diqqət etsəydin, səndən tələb olunan ikinci bir situasiyanı da görmüş olardın. Növbəti dəfə məsələ həlli zamanı sualın şərtini diqqətlə oxu. Deməli, uşağın həm müsbətini dedim, həm keçmişdəki səhfini dedim, həm də istiqamət verdim. Məsələn, gələn dəfə məsələnin şərtini diqqətlə oxu. Bu artı spesifik oldu, gələcəyə yönəldil. Yəni uşaq bildi ki, gələcəkdə mən bunu nə edəyim, necə edəyim. İdrakı fəaliyyətə yönəlik rəy idi. Xeyr, idrakı fəaliyyətə mənim bayaq dediyim rəy var, o gələcəyə yönəlik rəy ilə bağlı olan fikrim. Bu həm də idrakı fəaliyyətə yönəlmiş rəy idi. Yəni uşağın mən gördüyü işi tərifləyirəm. Deyirəm ki, məsələn, Leyla, sən bu məsələdə hesablamaları hesablama edərkən düsturdan düzgün istifadə etmişsən. Afərin. Məsələn, bu da idraki fəaliyyət yönəlik rəy idi. Mən Leylanın e, belə deyim, ağlını, beynini, əqlini, atasını, anasını və yaxud da şəxsi keyfiyyətlərini tərifləmədim ki, zəkasını təriflədim. Nə idraş nə deməkdir? Zəka deməkdir, ağıl deməkdir. Mən Leylan ağlını təriflədim ağılını tərifləmişəmsə, amma necə ağlını? Yəni bacarıq mənasında deyirəm, zehni qabiliyyətini deyirəm. Yoxsa ki desəydim, Leyla, sən süper zəki sən. Səndən yoxdur ya sən, nə bilim, sənin beynin kimi beyin bu sinifdə yoxdur. Məsəl belə desəydim, yox, bu düzgün değildi. Yəni ağıl deyəndə mənim nə demək istədiyimi yanlış anlamayın. Yəni onun bacarığını tərifləmək kimi başa düşün. Emosiyalara yönəltir idi. Bəli, emosiyaları emosiyalara yönəlik rəy idi. Çünki sən uşağın burada hansısa bir bacarığını tərifləmədin. Sadəcə dedin ki, mükəmməlsən, səndən ancaq bu performansı gözləyirəm. Bu emo emosionaldır. Görürsüz, uşağın sırf beynini, zeihnini tərifləmir burada. E bəndinə bax. Yəni doğru cavab deyil. E bəndə şagirdin səfrini göstərir. Xeyr. Burada şagirdin heç də hansısa bir səf ilə bağlı bir ümiyyətlə məqamımız bizim yoxdur. Və burada bir şey də qeyd eləmək istərdim. Ə baxın müəllimlər, əlavə olaraq bunda deyim ki, bu cür verilmiş rəylər var ha, hansı ki, emosiyalara yönəlik olur. Bu cür rəylər uşağı qapalı düşüncə tərslinə sala bilər. Məsələn, mə bir uşağa deyirsiz ki, sən çox mükəmməlsən, hər şeyi əla bacarırsan bir müddət sonra uşaq səf eləməkdən qorxacaq. Axı müəllimə mənə mükəmməssən demişdi. Axı müəllimə mənə möhtəşəmsən demişdi. Mən səf eləsəm növbəti dəfə müəllimə mənə bu sözü deməyəcək. Ona görə bu cür rəylər verməyin, çünki bu cür rəylər uşağı qapalı düşüncə tərzinə sala bilər. Keçdik sual 7-yə. Açıq suallı müəyyən edin açıq suallar müəllimlər açıq suallar şagirdləri inkişaf ettirən onların təfəkkürünü inkişaf ettirən sual tipləridir Üzeyir Hacıbəylinin Koroğlu operası neçənci ildə səhnəyə qoyulub Bunun bir dənə cavabı var bir cavabı var. Məsələn, sözün açığı nə yalan deyim, hazırda bilmirəm. O xatırlamıram Çorğlu operası neçə ildir tamaşaya qoyulub. Məsələn, deyirəm ki, 1908. Bunun bir dənə cavabı var. Bu necə açıq sual ola bilər? Açıq sual şagirdi düşünməyə, təfəkkürünü işlətməyə vadar edir. Bunun çox cavabı olmalıdır. Bunun bir cətdən cavabı varsa, bu açıq sual deyil. Bəstəkar mahnılarında sözlərin rolunu necə izah edərdiz? Baxın, müəllimlər, necə izah edərdiz? Məsələn, Ayşəm bir cür izah eləyəcək. Dunlar bir cür izah eləyəcək. Leyla bir cür izah eləyəcək. Hərə bir cür izah eləyəcək bu fikri. Ona görə də elə açıq sualımız B-dir. 7 gözəl baleti kimin yaratdığı peyama əsasında yazılıb? Bir adamla söhbət gedir də, hər kimdirsə bu bir nəfər şəxsdir. Uşaqlar sadəcə burada bir cavab verə bilərlər. Müxtəlif fərqli cavablar ola bilməz. Üzdə əzbərçi sualdır. Azərbaycan gəlsin mahnısının xarakteri necədir? Ya oynaqdır, ya bədbindir, ya ola bilər ki, ritmikdir. Düzdürmü? Yəni bunun da bir cavabı var. Səfəvi dövləti neçə ildə yaranıb? 1501. Hə. Bunu bütün sinifə versək, hamı bir ağızdan deyəcək ki, 1501. Uşaqlar düşünmədi. Yaddaşına əsaslandı və cavab verdi. Ona görə E idi, D idi. Bunlar hamısı qapalı suallardı. Sual 8. Birin motivasiyanın yaradılmasına şərait yaratmır. Əziz müəllimlər, motivasiya yarad motivasiya mərhələsi tədrisdə hazırki gündə çox önəmlidir. Çünki müasir dövrdə uşaqların diqqətini yayacaq o qədər çox şey var ki, telefon oyunları, planşet, kompüter oyunları və s. Yəni siz dəstə elə bir şey eləməlisiz ki, şagird doğrudan da mara şagirdə maraqlı gəlsin. Və siz motivasiya mərhələsini yaxşı qura bilsəniz, şagirdin dərsə cəlb olunması, dərs prosesi boyu davam edəcək və bunun üçün də bir sıra metodlar var. Bir dənə qeyd kimi xahiş edirəm qeyd ediyin ki, tapmaca xarakterli sualların verilməsi motivasiya mərhələsi nin qurulmasında əhəmiyyətli deyil. Tapaca yaxşı bir metod deyil. Müəllimlər, e, indi evləyirsiz ki, mən suallardan biraz kənər danışıram. Bəli, çünki bu videonu çəkməkdə məqsəd təkcə suallara cavab vermək yox, həm də mövzu ilə bağlı bir neçə qeydlər də verməkdən ibarətdir. Ona görə videomuz biraz uzun olur, müəllimlər. İstəsəz qabağa çevirə bilərsiniz və ya 2x sürətdə qulaq asa bilərsiniz. Problemin yalnız bir yolla həll edilməsi imkanı əlbəttə ki bu motivasiyanı qurmağa şərait yaratmır. Problemi təkcə bir yolla həll edə bilirsə uşaq, o uşağa maraqlı gəlməyəcək. Təsəvvür eləyin, tutaqım səfavi dövlətidir dərsimiz. Düzdürmü? Mən səfavi dövlətini keçirəm. Gəlirəm motivasiya mərhələsində deyirəm: "Salam əziz uşaqlar, nə isə bugünkü mövzumuz e, bəzən heç elan edə bilmədən deyirəm ki, səfavi dövləti neçə illə yaranıb." Uşaqlar buna dəyəmə bir də nə cavab verdilər. Hə. Amma maraqlı olmadı xı bu. Həm eyni cavabı verdi. Uşaq dərsə necə cərb olunsun? Bir dədən mümkün hər yolu qoyumsan. Amma məsələn, deyərdim ki, səfəfi dövlətinin güclü, möhkəm, güdrətli bir dövlət olmasın, necə izah edərdin? Flankəs bir şey edəcək, o birisi bir şey, bu birisi bir şey, aha, motivasiya qurdum dəstə. Əla bir motivasiya qurduq. Amma bu sualın mən necə motivasiya qurum? Tədqiqat imkanının olması, bəli, obyektin maraq yaradan olması, bəli, obyektin yaradıcılığa şərait yaratması, bəli, açıq suallardan istifadə olunması, bəli. Amma, e, yəni problemi ancaq bir yolla həll etmək motivasiya yaradan bir şey deyil. Sual 9. Müəllim şagirdə sual verir. Həmzəd qratı qaçırandan sonra nə baş verdi? Bu sual bulum idrak taksonomiyasının hansı mərhələsinə aiddir? Ay müəllimlər, uşağa bu sualı versək, uşaq nə edəcək? Yadına salmağa çalışacaq. Dayan görün deyəcək, əsərdə nə oxumuşdum? Hə, Həmzəd qratı qaçırandan sonra nə oldu, nə oldu, nə oldu deyib, yadına salıb cavab verəcək. Yəni əgər uşaq bu əsəri oxumuyubsa, öz zəkasını işə salaraq mən düşünüm, təhlil edim, tətbiq edim, anlayım yox. Burda belə bir məsələ yoxdur. Bu şey ya bilirsən, ya da bilmirsən. Mən hardan bilim? Mən nə bilim? Həmzəni bu qaçırandan sonra nə oldu? Cəhərə bunu kitabdən əzbər bilsin ki, bizə cavab versin də, uşaq. Deməli bu hansı mərhələdir? Xatırlamaq. Hafizəyə əsaslanır. Burda təfəkkürün işə salmır uşaq. Sonra sual 10. Xanlıqlar dövründə baş vermiş hadisələri xronoloji ardıcıllıqla sıralayan şagid hansı bilik növünü tətbiq edir? Əziz müəllimlər, Burda əgər desəydi ki, sadəcə baş vermiş hadisələri sadalayıır, bu onlardır faktoloji bilik. Amma çox diqqətli olun, çox diqqətli olun. Əslində məntiqlə fikirləşəndə xronoloji ardıcıllıqla sadalamaq da faktoloji bilikdir. Amma bizim əsas məsələ hazırda qəbul imtahanından yüksək nəticə toplamaq olduğuna görə və ə, Time test bankı ümumiyyətlə bu kitablar hər birini imtahanda bu sualın bu tip sualların cavabını götürür prosedural bilik. Çünki burada xronoloji ardıcıllıq var. Ardıcıllıq sözünü gördüz, prosedural götürün keçsin. Yəni əlavə bir şey düşünməyin xahiş edirəm. Bu faktoloji bilik deyil, bu prosedural bilikdir. Bu çünki izahımız bura qədər inşallah ki sizə faydası olub bizim dediklərimizin. Sizin hər birinizin imtahanında uğurlar arzulayıram. Videonu izlədiyiniz üçün, bizə dəstək olduğunuz üçün isə çox təşəkkür edirəm. Sağ olun müəllimlər.